Bəli, incə Otel Hilton. İranın Lüksemburg'daki səfirliyinin məlumat lövhəsindən İslam Respublikası ifadəsi yığışdırılıb. İfadənin nə üçün silinməsi ilə bağlı verilən suala səfirlik əməkdaşları cavab verməkdən imtina ediblər. Əfqanistanla sərhədi keçən İran əsgərləri isə Əfqan vətəndaşlara zorakılıq tətbiq etdiyi üçün saxlanılıb və sonradan uzun müddətli danışıqların nəticəsi olaraq İran tərəfinə geri verilib. Bundan başqa İran İslam Respublikasına turist kimi gələn İtaliyalı gənc xanım həbs edilib, ancaq həbsin motivləri bəlli deyil. CNN kanalı isə xəbər verir ki, İranda işgəncə mərkəzlərinin yeri haqda xəritələr açıqlanıb. Xəritədə işgəncə mərkəzlərinin coğrafiya və koordinatları yer alır. Bütün bu hadisələrin fonunda Birləşmiş Millətlər Təşkilatının Cenevrə ofisində İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyanın çıxışı etirazla qarşılanıb. Müxtəlif ölkələrdən olan diplomatlar İranda və ya İranla bağlı baş verənlərə etiraz olaraq toplantı zalını tərk ediblər. Ofisin qarşısında isə İranlılar ölkələrində yaranmış vəziyyətlə bağlı etiraz aksiyası keçirirdilər. Bütün baş verənlərə reaksiyasız qalan Nazir Abdullahiyan erməni həmkarı Ararat Mirzayanla görüşüb. Üstəlik İran Azərbaycanla Ermənistan arasında hərbi qarşıdurmada yaralanan erməni hərbçilərin müalicəsini ödənişsiz etmək barədə rəsmi öhdəlik götürüb. Regionda geosiyasi dəyişikliyə qarşı olduğunu bir daha deyən İran İslam Respublikasının rəsmisi Ermənistanla dost münasibətlərindən heç bir qonşu dövlətə zərər gəlməyəcəyinə dair açıqlama verib. Ancaq fevralın 28-də Ermənistanın Xocalıda törətdiyi soyqırımın 31-ci il dönümündən cəmi bir gün sonra İran erməni vətəndaşlarına Van kilsəsinin önündə Azərbaycana qarşı aksiya keçirməyə icazə verib. Tədbirin təşkilatçısı isə İrandakı erməni yeparxiyasıdır. İkinci Qarabağ savaşı sonrasında artıq İranla Ermənistan tam müttəfiq kimi davranmağa və hərəkət eləməyə başlayıblar. Və bunu da necə deyirlər, biz belə anlaya bilirik ki, Azərbaycan-Türkiyə strateji müttəfiqliyinin qarşısında indi bir Ermənistan-İran strateji müttəfiqliyi vardır. Azərbaycanlılara gerçəkdən Xocalı soyqırımına yas saxlamağa belə icazə verilmir. Hələ bir ayrı tərəfdən ermənilərə qarşı qoyan Azərbaycan türklərini tutuqlayır və həbsə atır. Qudrəti veriblər farslara və bu farslar əllərindən hər nə gəlir, bu türklərin əleyhinə, biz türklərin əleyhinə görürlər. Bu siyasətin özündə İranın Azərbaycana qarşı siyasəti tamamən tanınmaq olar. Olan siyasətləri budur ki, ora qədər ki imkanı vardı, türklərin birləşməsinin qabağını alalar. İran aksiyadakı ermənilərin sinələrinə qondarma artsaxın simvollarının taxılmasına da reaksiyasız qaldı. Yeri gəlmişkən aksiyada daha çox İsfahan erməniləri iştirak eləyib. O İsfahan ki, İranın dövlət büdcəsindən onun saxlanmasına ayrılan rəsmi vəsait 5 türk vilayətindən Şərqi Azərbaycan, Həmədan, Zəncan, Ərdəbil, Qərbi Azərbaycana ayrılandan daha çoxdur. Məsələnin digər maraqlı tərəfi isə budur ki, İran ermənilərinin aksiyasına ölkənin rəsmi dövlət agentliyi olan İRNA informasiya dəstəyi verib. Bu fakt artıq təsdiq eləyir ki, vəziyyət İranın Xarici İşlər Nazirinin Cenevrədə söylədiyinin tam əksinədir. Yəni, İran-Ermənistan qardaşlığı nazirin dediyi kimi neytral deyil, tamamilə Azərbaycana qarşıdır. Jalə Mütəlimova, AzTV Xəbər.